Vətən müharibəsində şəhidlik zirvəsinə ucalanda onun hələ 20 yaşı tamam olmamışdı. Hərbi xidmətdən yenicə qayıdan Hüseyn Abbasəliyev İyul döyüşlərindən sonra könüllü olaraq yenidən cəbhəyə yollanmaq üçün qeydiyyatdan keçir. 44 günlük vətən müharibəsi başlayan gündən isə döyüşlərə qatılır. Mingəçevirdə doğulan Hüseyn Abbasəliyev Tərtər Ağdərə istiqamətində gedən ağır döyüşlərdə qəhrəmanlıq göstərir. Şəhidin atası Adil Abbasəliyevin 42 yaşı var. 20 yaşlı övladı haqqında danışanda dili dodağı titrəyir. Mingəçevirdə doğulub boya başa çatan Hüseyn Abbasəliyev yaşının az olmasına baxmayaraq hər kəsin dostu idi. Ətrafındakı insanlar yaşının az olmasına baxmayaraq onun dərin düşüncəli olduğunu deyirdilər. Hüseyn'in şəhid olması xəbərini onun ən yaxın dostu hələ də bilmir. Şəhid atası hərbi xidmətdə olan Asimin tez-tez Hüseyni soruşduğunu, telefonuna zəng çatmadığını deyir. Gənc yaşında ən böyük zirvəyə şəhidliyə ucalan Hüseyn Abbasəliyev ölkə başçısının sərəncamı ilə vətən uğrunda və Suqovuşanın azad edilməsinə görə medallar ilə təltif edilib. Mənim üçün danışmaq çox çətin olsa da, ağır olsa da, ancaq onun... Deyə bilərəm ki, o vətəninə çox sevdalı bir vətənini istəyən bir uşaq idi. Və müharibənin ilk günlərindən 27 sentyabrdan ilk gün olaraq müharibədə Tərtər Ağdərə istiqamətlərində iştirak etmişdi. Və sentyabrın 29-cu günü səhər saatlarında döyüş meydanında şəhidlik zirvəsinə ucalmışdı. Bir uşaqlıq dostu var, Asim. Bu günlərim hərbi xidmətdədir. Məsələn, o müharibədə də iştirak edib. Bu günlərim heç onun bilmir. Hər dəfə zəng edəndə Hüseyni soruşur. Biz də hər dəfə bir söz deyirik ki, nə bilim, harasa gedibdi, yoxdur. Deyir, telefonuna zəng çatmır. Lalə Əliyeva, Rahim İbrahimoğlu, Dünya TV.